Bu yaxşıdır. Ayakkabı mədəniyyətinin ümumiyyətlə, yəni belə deyək, keçmişə gedir. Ayakkabı hər zaman olub. Sadəcə olaraq həmin modellər də deyək, bu neçə bir əsrlərdən gəlir. Amma sadəcə olaraq bu müasirləşir, yenilənir, dəyişilir. Ayakkabı ümumiyyətlə qarderobda ən vacib aksesuardır. Niyə? Çünki bu bir sağlamlığa bağlıdır. Amma modellər, yəni keçmişin modelləridir, ümumiyyətlə ayakkabı modelləri. Sadəcə olaraq yeni müasirləşmələr gedir. Hər il belə deyə, hansısa modelin üzərində işlənilir və yeni modellər təqdim olur. Bu mənim daxılımdır. Mən hər zaman, hər gün işə gələndə düşünürəm ki, heç bir xırdalığa baxmayaraq, məbləğə fərqi olmayaraq, mən bu daxılın içinə pul atıram. Niyə? Çünki səhər necə başlasan, hələ də davam edir. Səhər ruzlu başlayanda ruzlu da o gün olur. Odur ki, günümüz ruzlu olsun. Ayakkabıda ən önəmli faktor nədir? Rahatlıqdır, mütləq olmalıdır, keyfiyyətdir, mütləq olmalıdır. Ona görə insanlara tövsiyəm odur ki, ayakkabı alarkən mütləq diqqətli olun. Buyur, keçək. Görək, baxaq, sənə üçün maraqlı bir şey neynirik. Abi, qardaş, xoş gəlmişsən. Eşitimə görə toyundur yaxın zamanlarda, inşallah. Toyuma uyğun gözəl bir dənə ayakkabı dikəcək sənə üçün. Rahat, nə dedim, ailə addım atırsan da, bu uğurlu olsun inşallah. Yeri gəlmişkən biz, mobil qardaşımız qazimizdir, 44 günlük müharibədə iştirak edib. Və onun üçün gözəl bir ayakkabı hazırlayacaq, tam ürəyinə yatan bir şey olacaq, gözəl bir model olacaq inşallah. Deməli, belə, modellərə keçdikdə, qardaş, sənə bir neçə model təklif edəcəm. Ona uyğun artıq biz seçəcəyik. Deməli, belə. Biz məsləhət görürük ki, nəyə görə? Məsəl üçün, İpli modeli istəyirəm eləyim sənə üçün, niyə deyəcəm niyə. Ona görə ki, həm kostyumla ipli model daha elegant görsənir, həm də ki, bu ipi ki bağladığımız halda ayaqda saxlayacaqdır onu da. İndi bax, sən özün bağ. Bu ayaqqabını istəyərdim, qardaş, inşallah. Yox. Bu zövbümə daha. Tamam, bunu eləyəcək, parlaq. İnşallah Allah xoşbəxt eləsin, uğurlu olsun, necə deyirlə, uğurlu qızdı və amin. Sənin kimi mərd övladlarımız gəlsin inşallah.